Cənubi Koreyada güclü yağışların səbəb olduğu torpaq sürüşmələri və daşqınlar ciddi fəsad törədib. Təbii fəlakət nəticəsində 35 nəfər ölüb. Bu barədə Yonhap agentliyi məlumat yayıb. Təhlükəsizlik tədbirləri və təbii fəlakətin nəticələrinin aradan qaldırılması üzrə mərkəzi qərargahın məlumatına görə daha 10 nəfər itkin düşmüş hesab edilir. Qeyd olunub ki, daşqınlar nəticəsində 22 nəfər xəsarət alıb. Ümumilikdə 4763 nəfər təxliyidir. Korea Railroad Corp qatarlarının hərəkətini müvəqqəti dayandırmaq qərarına gəlib.